Qütb ayları dünyanın ən böyük aylarıdır. Onların həyat tərzi çox maraqlı və çətindir. Arktikada həyat şəraiti çətin olsa da, onlar buna uyğunlaşıblar. Yaradan onları elə yaradıb ki, onlar həm çovğuna, həm şaxtaya dözümlüdülər. Qütb ayları çox dözümlü heyvanlardır. Onlar qalın xəziləri sayəsində -50 dərəcə soyuğa tab gətirə bilirlər. Qütb ayları digər aylardan daha böyükdür. Erkək qütb ayları 200-250 sm uzunluğunda, çəkisi 300-800 kq ağırlığında olur. Dişi qütb ayları isə 150-300 kq çəkisi və 180-200 sm boyu ilə erkəklərdən daha kiçikdir. İndiyə qədər qeydə alınmış ən ağır qütb ayısının çəkisi 1 ton 2 kq olmuşdur. Onların latınca adı dəniz ayısı deməkdir. Vaxtlarının çoxunu Arktikada dəniz buzunda keçirdikləri üçün belə adlandırılmışdır. Bu soyuq iqlimdən qorunmaq üçün qütb aylarının qalın xəziləri və əhəmiyyətli bir yağ təbəqəsi var. Qütb ayısının ağ xəzi onların qar və buzdan ibarət yaşayış mühitinə qarşı kamuflyaj rolunu oynayır. Bu, qütb aylarının günəş şüalarından mümkün qədər çox istilik almasına kömək edir. Qütb ayları Kanada, Alyaska, Rusiya, Qrenlandiya və Norveç kimi Arktika bölgələrində yaşayır. Bir qütb ayısının vaxtının çox hissəsi dəniz buzunda keçir. Burada onlar ovlayır, istirahət edir, çoxalır və balalarını böyüdür. Arktikanın ən böyük yırtıcısı olan qütb aylarının ən böyük təhlükəsi insanlar və iqlim dəyişikliyinin təsiridir. Təbiətdə 22.000 ilə 31.000 arasında qütb ayısının olduğu təxmin edilir. Lakin onların əsas yaşayış yerləri olan dəniz buzu iqlim dəyişikliyi səbəbindən azaldığından onların sayının azalması gözlənilir. Bu növü daha yaxşı qorumaq üçün qütb ayları 2008-ci ildə təhlükə altında olanlar siyahısına salındı. Erkək qütb ayları 6-10, dişilər isə 4-6 yaşlarında cinsi yetkinliyə çatır və bu yaşa çatdıqdan sonra 2-4 ildən bir bala verir. Qışda ana ayı qoruyucu bir yuva qurmaq üçün qarda dərin bir yer qazır. O, bala dünyaya gətirdikdən sonra yeni doğulmuş balaları ilə birlikdə yaza qədər bu yuvada yaşayır. Yeni doğulmuş balanın çəkisi 454-680 qram ağırlığında, uzunluğu isə 30 sm olur. Balalar təxminən 2 il ana südü ilə bəslənir və cinsi yetkinliyə çatana qədər onunla qalırlar. Qütb ayları həyatlarının çox hissəsini ova sərf edir. Əsasən su itiləri yeyirlər. Çünki onların yaşaması üçün yüksək yağlı pəhriz lazımdır. Onlar leş və digər xırda heyvanları da yeyirlər. Əslində, qütb ayları əsas qida mənbəyini axtarmaq üçün əsasən buz parçaları üzərində üzərək uzun məsafələr qət edirlər. Suda 6 mil saat sürətə çatan qütb ayları bir buz parçasından digərinə keçmək üçün uzun məsafələrə və davamlı olaraq saatlarla üzə bilirlər. Onların böyük pəncələri üzgüçülük üçün xüsusi olaraq uyğunlaşmışdır. Arxa ayaqlarını sükan kimi düz tutaraq suda avar çəkmək üçün istifadə edirlər. Qütb ayları ümumiyyətlə tək heyvanlardır. Lakin onların da sosial olduqları müşahidə edilmişdir.